Mart ayında hazırda mövcud olan hava şəraiti tez-tez müşahidə olunur. 2012-ci ili xüsusilə vurğulasaq, həmin tarixdə 8 dəfə Bakiyə qar yağıb. Bunu Real TV-yə açıqlamasında Ekologiya və Təbiət Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin rəisi Umayra Tağıyeva deyib. Bildirib ki, ölkədə hazırda mövcud olan bu hava şəraiti martın 11-dən başlayıb. Bu gün gün ərzində Respublikanın bir çox rayonlarında, demək olar ki, əksər rayonlarda yağıntılar, sulu qar və qar şəklində olacaq. Gecə ərzində düşən yağıntının miqdarı Respublikanın bəzi rayonlarında, Aran rayonlarında, Böyük Qafqazın ərazilərində hətta aylıq norma miqdarında olub. Yəni çox intensiv yağıntılar qeydə alınıb. Qar örtüyü Böyük Qafqazın ərazisində 48 santimetrə qədər çatıb. Hətta respublikanın Aran bölgəsində də qar örtüyü əmələ gəlib. Xidmət rəisi qeyd edib ki, Bakıda və Abşeron yarımadasında yağıntılar gün ərzində sulu qar və qar şəklində davam edəcək. Qülləyin maksimal sürəti rayonlarda 32 metrə qədər olub. Bakıda və Abşeron yarımadasında bu gün axşama qədər küləkli və yağıntılı hava şəraiti davam edəcək, lakin ə, əvvəlcədən xəbər verildiyi kimi bu proses qısa müddətli idi. Artıq ayın 13-ü səhər saatlarından başlayaraq ölkə ərazisində yağıntılar tədricən kəsiləcək. Bakıda və Abşeron yarımadasında 12-dən 13-ə 13 keçən gecə ə, ara bir qar yağacağı, səhər kəsiləcəyi və gündüz əsasən yağmurlu keçəcəyi gözlənilir. Havanın temperaturu respublikanın dağlıq ərazilərində 15 dərəcə şaxta, Aran rayonlarında 2 dərəcə şaxtadan 3 dərəcəyə kimi isti gözlənilir. Bakıda və Abşeron yarımadasında isə temperatur 0 dərəcəyə yaxınlaşacaq.